Azərbaycanımızın rəşadətli ordusu işğal altında olan daha bir şəhərimizi, Füzuli şəhərini azad eləyib. Yaşasın Azərbaycan ordusu, biz sizlərlə fəxr edirik. Salamlar Avtomobil TV izləyiciləri, hər birinizi Bakı Maşın Bazarından salamlayıram. Karantindən sonra artıq ikinci bazardır ki, biz gəlmişik, maşın bazarındayıq. Və hal-hazırda hamımızın təbii ki, ürəyimiz, qəlbimiz, fikirlərimiz, beynimiz Qarabağdadır, Qarabağ döyüşlərindədir. Şəxsən bizim də əməkdaşlarımız orada hal-hazırda döyüşürlər. Sizin də yaxınlarınız, bizim də qohumlarımız, hamımızın ürəyi oradadır. Amma inşallah yaxın günlərdə Qarabağımız alınanda orada gedib sürməyə bizə maşınlar lazımdır. İlk çəkəcəyimiz avtomobil BMW-nin E34 kuzasıdır və bunun kapotunun altında 2.5 mühərrik var, hansı ki BMW-nin ən çox sevilən və ən çox tələb görən mühərriklərindən biri. Yeşikalar necə qocalmırsa, elə bunlar da E34 kuzalar, yəni 34 kuzalar qocalmır. Onların da öz həmişə fanatı var. Çünki əsl o BMW dadının ləzzətini bax bu kuzalarda almaq olur. O yenilər təbii ki öz yerində, amma əsl alman o ləzzətini bax həmin bu kuzalarda almaq olur. Üzərindəki disklər elə görməyə alışdığımız, bax bu kuzalarda görməyə alışdığımız disklərdən də maşın ağ rəngdədir. Kondisioneri var mı? Kondisioneri var və 2.5 mühərrik. Bir də bunların burada izləyicilər çox maraqlanır, bu kapotu nə forma açılır? Deməli, önə çəkilir, düzdürmü? İlk öncə önə çəkilir, daha sonra isə qaldırırıq kapotunu. Yenə qaldırırıq kapotunu bilməyənlər üçün. Canavarın ürəyi 2.5. Çox sadə bir yəni sistemdir. Deməyin ki, BMW-dir, ay elə, ay belə. Bu sistem və bu motor çox gözəldir. Bax, birinci sinif uşağına soruşsan, deyər nə var burada? Dinamadır, adi gördüyümüz, bax, alışdırma sistemidir, sveçaların başıdır. Çox sadə bir sistemdir. Hə? Görürsünüz, mühərriyin altı qupqurudur, akkumulyatoru yeni, heç bir yağ axıtması yox. Əsas maşında birinci xadaboydu bildiyiniz kimi. Bu maşında xadaboyunu görürsünüz, bax, göz qabağındadır. Hər şeyi görürsünüz. Bəs bu maşını neçəyə təklif edirsiniz? Son 4.7-yə verərəm. Hə, 4.700 manata təklif olunur, yəni Jiguli qiymətinə. Valla, Jiguli alıb təhlükəli, belə çətin bir maşın sürüncə BMW alın və həzz alın həqiqətən də. Gördüyünüz kimi salon paxlava yığılıb, maşının salonu. Burada. Rəislərimizin şəkli var və az qalıb ki, bu şəkil canlı olsun. Yəni, indi bu montajdır, amma çox yaxın zamanda, bəli, şübhəmiz yoxdur ki, bu şəkil canlı olacaq. Maşının arxa tərəfinə baxırıq. Olduqca bilirsiniz, bunlar arxa hissəsi genişdir, rahatdır. Və burada bunun o nikkelləri, adama ləzzət edir də. Doğrudan da almanlar bu işin peçatını qoyublar, bir bu BMW 34 kuzayla, Mercedes-də isə W124 kuzayla bu işin peçatını qoyublar. Maşının nömrə nişanı olduqca maraqlıdır, gözəldir. Əlaqə nömrəsi digər cəlalcıların üçün 051 488 95-99 95-99 Əminəm ki, sahibi ilə razılaşacaqsınız. Bunu mən sizə deyirəm. Kapotun üzərində görürsünüz hal-hazırda iki dövlət, bir millət olan Azərbaycan və Türkiyə dövlətinin bayrağı əks olunub. Bugün satışdadır 190-ımız. Maşın ili 93-cü ildir, may ayıdır. 5800 qiyməti AZN-dən. 1.8 motor, avtomat, qarotka, lyuk, bu disklərdir, qalpaqlardır. Maşın yəni nə varsa zavod vidindədir. Yəni başqa detal dəyişikliyi olmuyor maşında. Belə gördüyümüz yaxşı vəziyyətdədir, bəli.
NATO yağı yemeyir. Bugün artık biz bilirik ki, alıcılarımız tərəfindən belə bir fikir var. Niyə görə 190-ı pisləyirlər? Nə səbəbə? Amma bugün siz onun bütün qulluqlarını eləmişsiniz satışa görə. Ana ki xəbər də. Valla 190-da belə bir şey yoxdur. Yəqin baxanmayan adamlar da olar. Pisləyirlər. 190 belə yaxşı maşındır. Gətirmişsiniz hardan dediniz? Suraxana dayından gətirmişəm. Bakı şəhərinin özündən, Suraxandan. Köhnə Suraxandan gəlib. Dostlar, vəziyyəti hal-hazırda 190-ın budur. Hansı bir problemi üzdədir ki, onu alan adam həll eləyəcək və yaxud da yoxdur? Bir dənə problem var. İnjektoru yulmalıdır, vəsə. Mütləq, vacibdir. Mütləq vacibdir. Yenir, boğulma var. Boğulma var biraz. Biraz boğulma var, ona görə. Əsas da odur. Biz kapotu açaq, belə bir qırmızı rəngdə boyanıb, maşın sahibi özü deyir ki, biraz nəsə zövqlü bir şey eləmək istəyib, amma nəsə ürəyincə deyil deyəsən. Ürəyincə deyil, yox. Burada görürük ki, desəm onun vuruğu olub. Nə varsa, nə var? Məndən qabaq olub. Sizdən qabaq. Məndən qabaq olub. Nə olsa məndən qabaq. Deyək. 5800 deyirəm, bu problemlərinə görə 200 manat keçərəm. 200 manat endirim olacaq real alıcıya. Barter fikrin varmı? Barter yox. Yox. Başqa maşın istəmirəm. Mercedes alacaqsan? Valla ya Mercedes ya Honda, ikisindən biri. Necəsən? Maşallah, böyümüsən. Nə oldu? Yaxşı yiyib içmisən ha karantində. Hə? Hə? Adı necə idi? Əzizə. Ay Əzizə, yaxşısan. Maşın sahibi qeyd edir gəncimiz ki, 5600-5700 civarında pul sayılsa, bax bu diski təkəri üzərində maşının sizə verəcəm. Təkər qaradan da var. Təkər qaraldanımız da burada gəldi. Bakı maşın bazarında çəkilişlərimiz davam edir dostlar. Hava küləkli, şıltaqdır. Bir daha BMW-miz siqnalla bizi salamladı. Amma bugün isə sizlər üçün daha da münasib, yanacağı az yandıran bir avtomobildən bəhs eləmək istəyirəm. Maşın sahibi əyləşib gedib narahat eləyək. Allah bazarınızı versin ilk əvvəl. Bax, görü çay içmişdiniz. Biz sizi narahat eləmədik. Yox, yox, sağ olun. Bax, vəziyyət necədir hal-hazırda maşında? Vəziyyət yaxşıdır maşın. Bəli, xadavayına söz yoxdur. Alana Allah xeyir versin, təmiz maşındır. Vurulmayıb, aşmayıb maşın, təmiz maşındır. Onda siz maşını söndürün zəhmət olmasa. Gəlin düşün, izləyicilərimiz üçün də maraqlıdır ki, bu maşının vəziyyəti necədir? Maşın hal-hazırda eşidirdiniz ki, xodlu vəziyyətdə idi. Mən söndürməyini istədim maşın sahibindən. Nəyə ehtiyac var hal-hazırda? Bir də ehtiyac budur, bir də kondisioner şey maqneti var, o xarabdır və s. Başqa heç nə xarabı yoxdur. Xadava ilə bağlı bir problem yoxdur. Problem yoxdur. Təmiz maşındır. Harada ürəsəsə yoxlada bilərlər. Buraxılış 99-cu ildir dostlar. Yanacağı benzindir. Bəli. Yanacağı necə yandırır? 106 litr yeyir. Bu maşına harada baxmaq olar? Alıcılarımız gəlsin baxsın. Servisdə də yoxlaya bilərlər. Bakı şəhərindədir hal-hazırda maşın. Yasamalda yaşayıram, Yasamalda vətəndaşıyam. Mühərrikə baxaq. Bugün necə deyirlər, artıq bu maşınları biz bilirik ki, taksidə, taksi xidmətindən daha çox istifadə edir alıcılarımız. Düz elədir. Neçə satmaq fikriniz var? Qutaranı 8-8-də deyirəm, 8-5-ədir qutaranı. Təmiz pul götürmə 8500 götürə. 8500. Barter etmək fikriniz var mı? Yoxdur, yox. Yox, dostlar, nağd pul lazımdır, maşın sahibi də qeyd edir. Bəli, əgər bəyəndinizsə, mütləq əlaqə saxlayın maşın sahibi ilə. Bəli, bəli. 077-622-21-11 Yük yerinə baxaq, görək vəziyyət necədir? Baxın, rahat açılır bagaj. Vəziyyət də budur. Deməli, bu neçə nəfərli idi? 6 nəfərlikdir. Şoförlər 7 nəfər olur. 6 nəfər sərnişin götürür. Bəli, əsl taksinin malıdır. Bəli. Sadəcə mən bu maşınlarda bir şey bəyənmirəm ki, arxada uca artıq o yük yeri kimi sayılır ki, burada oturmaq biraz çox çətindir. Bunu təzəlicə quruş etələ düzəliş elətdirmisiniz? Bəli, bəli, bəli. Nə oldu siz onu sizi orada çəkən? Bizə nə görə dedik ki, bir aşağı buferə şey vurmaz, qara hissə. Hətta ona qədər onu fikirləşmişsiniz ki, səliqə səhmanı, gözəlliyi yerində olsun. Bəli, bəli. Əhsən.
tez zafiraya tələbatı olan dostlarımız, mütləq siz də əlaqə saxlayın ki, sizin də belə bir rozolu maşınınız olsun. Arada istirahat edib, necə deyərlər, təmizliyimizə riayət etməliyik. Təbii ki, maskamız da üzərimizdə olmaq şərti ilə. Hər birinizə tövsiyə edirəm ki, koronavirusdan mütləq qorunmaq üçün spirtdən, maskadan istifadə edib ara məsafəsi saxlamaq lazımdır. Yaxşı vəziyyətdə Vito axtarışında olan dostlarımız bugün Bakı Maşın Bazarına gəlib çıxdı Mercedes Vito. Maşallah, gözəl maskanız da var, taxmısınız. Özünüzü müdafiə edirsiniz, qoruyursunuz xəstəliklərdən. Gözəl bir Vitonuz var, görürük. İli 2009-dur, qiyməti 25.700-ə deyirik. Yəni, görürüm, qulluqları olunmuş bir Vitadır. Baxırıq. Bunu yekun neçəyə satmaq fikriniz var? Real alıcı olsa qiyməti razılaşma olabilir. 1000 olacaq, 500 olacaq. 1000 manat satışma olabilir. Dizeldir də, təbii dizeldir ki, yanacağı. Hal-hazırda texniki qulluqla nəyə ehtiyac varmı? Heç nə qaydasındadır, hər şey qaydasındadır. Qaydasındadır. Əsas da odur ki, real müştərilərimiz alandan sonra çətinlik çəkməsin. Kondisioneri işləyir, maşın sahibi qeyd edir. Sonra keçirik bunun mühərikinə baxaq, göstərək izləyicilərimizə. Çünki biz deyirik ki, yaxşı vəziyyətdə olan bir Vito gəlib bazara. Bunu izləyicilərimiz mühərikini görməlidir. Necəsən, yaxşısan? Yaxşısan, bax. İşlər gedir? Yox. Bizim kızımıza puldan, paradan verin vaxtınız olanda belə. Allah rızası olsun. Səhər çatlamam. Varacağım. Hə, bu da balaca dəcəm. Necəsən? Yaxşısam, sən necəsən? İş gedir, canım. İş gedir. Can. Adın nə idi? Zəhra. Ay Zəhra, Allah səni saxlasın. Sən heç qazanmamısan pul? Hə, o birisi. Zavadskoy vəziyyətdə öz difuzeri ilə gələn bir Kia Optima-mız var. Salam. Salam mələki. Allah bazarınızı versin. Çox sağ olun, Allah razı olsun. Keçək maşının önünə. Bunun ili 2013-dür, 14 model gedir də. Bunun sonu 25-ə deyirəm, sonu 24-ə verərəm. Yəni təmiz maşındır, yəni 1000 sürət. Bir zavod qoyulan detalları ilə hə, bu gün maşın, hə, yəni bu satışdadır. Bəli, bəli. Yəni trafiklər bəs necə? Üzərində var idi? Yox, bunu qoyulmur. Ha, sonradan qoyulur. Hə, bu sonu 24-ə. 24 min manata təklif olundu. Bəli. Mühərikə baxaq. Təkərlər də yaxşı vəziyyətdədir, pis deyil. Yanacağı qeyd eləyək, benzindir. Benzindir, bəli, benzindir. Mühərrik tərtəmiz, çiçək kimi. Yəni artıq bir sözə, şərhə ehtiyac yoxdur. Sürgün. Təmiz mühərrikli avtomobil istəyənlər üçün nəzərdə tutulub bu Kia Optima. Bugün bazarda gəldi, satılır. Əlaqə nömrəsi deyək. 077-330-23-75. Bu maşını harada baxmaq olar? Harada, Xırdalanda qalam özüm. Harada ürəksiz, şəhərdə yoxlatdıra bilər. Yüngülvari bunun qabağında udar olub. Olub. Hə, yəni ki, heç nə, kapot olub, dəyişilib. Vəsio. Lanjuron zat hamısı yerindədir. Sonra çatmayıb udar. Kırmaq bizdə var da. Çünki biz Türküyük də ona görə. Mən burdan deyir Paşinyan demək istəyirəm ki, Kiyev gizlənməsin. Tankların altında gizlənməsin. BMW-nin ortasına nətər bomba girirsə, cırıq-cırıq idi kapot. İndi onu gətirib belə
S class car. Bir her yoluna koymak olar. Bizimkiler onu indirir. Down stoplar fiyotla da yığılmadı. Maşallah, ne böyle bazı? 7 nəfərlik disleniz var. Rezinə qalpılardı bunlar, qış üçün nəzərdə tutulub da, özündə kabrioletib da silenisidir. Belə. Disk təkərini zakazla gətirmişəm Almanya'dan. Yoxdur Azərbaycanda böyle bir disk təkər. Çox gözəldir, həqiqətən. Həqiqətən çox gözəldir. 2019 modelə yığdırmışam. Kimətdən çıxacam? 1000 olacaq. Yo, mümkün deyil. Mümkün deyil, bu vəziyyətdə olan cip üçün. Fərqli var, disklər var. Süperdir. Enini göstərir. Ləzzətli görsənir. Ancaq baxdır. Rayonlara o bir ancaq şəhərsin. Zaman yoxdur, axşamlarla. Qiymətlidir. Qiymətlidir. Real aldı. 3-4 manat. 8 manat indirilmədi. 8 manat hamısı yox. 500 məncə qiymətlidir, fikirləşir. Alaca nömrəsidir. 17-23. Əsək deyək, bütün qulluqlarını görəmişəm maşınını. Bu maşını, bu cipi incitməmişəm. Ama bundan sonra kim gəlir bu maşını alacaq, ondan sonra nə baş verəcəksə artıq mənim deyil. Yetərsiz, maraqlanır.